Suraxanı rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində fərdi yaşayış evlərindən oğurluqlar etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Əməliyyat axtarış tədbirləri nəticəsində evlərə daxil olaraq kombi avadanlıqları və digər qiymətli məişət əşyaları oğurlayan Cəlilabad rayon sakini Fərid Əliyev və Şabran rayon sakini Simran Məmmədzadə saxlanılıb. Onlar ifadələrində iki mənzildən oğurluq etdiklərini bildiriblər. Qeyd edək ki, saxlanılan şəxslərin oğurluq niyyəti daxil olduqları evlər Fərid Əliyevin yaşadığı ünvanın qonşuluğunda yerləşir. O qonşuları evdə olmadığı zaman Simran Məmmədzadə ilə birlikdə həmin evlərdən oğurluq etdiyini bildirib. Girmiş evə aparmışıq da, əşyalar evə, başqa isə, kombi də, o birisi də, bu isə. İki nə evə girmişim, onda ki, mən demişəm. Mən durdum çöldə, fərdə girdi isə, götürdüm. Kömək elədim, götürdük, gəldik. Nə gördünüz? Kombi isə. Neynədiniz kombi? Gətirdi evə, sonra da fərdə adam tatlı satdı, 220. Saxlanılan şəxslər barəsində Suraxanı rayon polis idarəsinin istintak şöbəsində başlanan araşdırmalar davam etdirilir. Onların rayon və paytaxt ərazisində digər cinayətlərdə iştirak edib etmədikləri araşdırmalardan sonra məlum olacaq.